Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı Metropoliteninin Bonövşəyi xəttinin hazırda inşası davam edən stansiyasında növbəti mərhələ üzrə işlərə başlanılıb. Bu barədə Trenddə Bakı Metropoliteni qısının mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov deyib. O bildirib ki, şərti olaraq 04 adlandırılan stansiya Heydər Əliyev adına idman konsert kompleksi ilə klinik tibbi mərkəz arasında Cəlil Məmməd Qovuzada küçəsində yerləşəcək. Burada tikinti işləri qruntda divar üsulu ilə yana, yuxarıdan alt qatlara doğru aparılır. Orazinin reliefindən asılı olaraq işlər hazırda 29-32 metr dərinlikdə 4-cü həyata keçirilir. Ümumən qeyd edək ki, qruntda divar üsulu yaşayış sahalarında daha samarəli və rahat, məhdud makamlara uyğunluğu və effektivliyi ilə seçilir. Bununla yanaşı, texniki təchizat, sərf olunan materiallar işçi qüvvəsinin cəlb edilməsi baxımından da daha qonaqcıldır.